Qarabağdakı min alanmış ərazidə əla bağlı hesabat hazırlayacağıq. Bunu İslam Əməkdaşı Təşkilatı Omsmanlar Birliyinin sədri Şərif Malkoç Azərbaycanın işğaldan azad olunmuş torpaqlarına səfəri ilə bağlı açıqlamasında deyib. O, hazırlanan hesabatın beynəlxalq təşkilatlara göndəriləcəyini də qeyd edib. İslam ümtələri Omsmanlar Birliyi başkanı olaraq Pakistan Omsmanı ilə birlikdə bu bölgələrdə hem mayın temizleme çalışmalarını izledik hem mayınların verdiği tahribatı izledik. Bununla ilgili raporumuzu hazırlayacağız. Bunu dünya kamuoyunda tartışmaya sunacağız. Özellikle Birleşmiş Milletlere ve mayınlarla alakalı olan dünyadaki bütün sivil toplum örgütlerine, insan hakları örgütlerine bunu göndereceğiz.